Çünkü orada biz biliriz ki 10 Noyabr ve 11 Yanvar. Ben sizden onu O, soracak. he, Dedi bak ki onların Orada çünkü niye? Ermenistan, Çünkü prezident Azerbaycan orada bir söz işletti. Dedi ki, dedi biz post muharebe reallıklarıyla bağlı çok derin fikir mübadeləsi Beş apardık. sahada Prezident yapan. necə? Beş sahada yapan. Bəli, ha. Ki o əsas məsələdir bizim üçün. Və onların hamısını biz artıq nəzərdə tutmuşuq. Və ona görə bizim üçün ən əsas, mən bayaq ona görə deyirəm ki, Azərbaycanın dövlət maraqları Səməd bəy də bunu deyir, Səməd müəllim. Bizə hər şeydən üstündür. Onlar bəy Biz olanlar. baş, biz Həm başqasına. də Səməd bəydir də. Nəyə ehtiyat edirsən bəy sözündə? Yaxşı Bəy sözü, sənsən də, mən sənə Səyid bəy deyirəm. Odur ki, bak mən bu prosesleri... Sən o gədə. Yaxşı da, da indi Sən indi bak... Olmadı, Fəlah bəy, olmadı. Siz artık biz niye... Yaxşı olmadı, çok xayiş edirəm. Fəlah bəy, Fəlah bəy. Fəlah bəy, xayiş edirəm. Fəlah bəy. Ayıp olsun, ya olmadı bu, vallahi olmadı. Ben hiç görmedim.